işin sponsorları: Русский вкус, Kızıl Guyu Limonatları, Patron Günəbaxan Tumları. Bu da bizim doğma Bakımızdan 240 kilometr aralda yerleşen istiqanlı əhalisi Qazqumlaq kəndi və dadlı mərcanı ilə məşhur olan Ucarımız. İki xala oğlu Şəmi və Şöşünün yenidən arası dəydi. Təbii ki, hər bir problemin həlli olduğu kimi bunun da bir çıxış yolu var. Wiggle, wiggle, wiggle. Wiggle, wiggle, wiggle. Alo. Yanımdadır Şöşü, ne olub ki? Yaxşı, yaxşı, yaxşı deyərəm, xəbər eləyərəm. Xəbər eləyərəm. Sən camatın borcunu niyə qaytarmırsan ki? Ay, nə borcu? Sənin el aləmə borcun var, ay Şöşü. Mənə zəng eləyirlər uca, mənə zəng eləyirlər ki, ay Şöşünün borcu var, gətirsin borcu. Ay, supermarketə nə bilim, gedib orada yev içmək almışsan bir borcun var. Nə bilim, geyim mağazilərindən bir borcun var. Nə bilim, hansı avtosalona bir borcun var. Kredit mənə zəng eləyir ki, ay Şəmi, nə oldu bəs Şöşü, pulun gətir verəsin. Borcum ola da, bütün gün işləyirik, əziyyət çəkirik. Xalavırsan, kömək elə də. Gedib ondan bundan borc alıram. Bütün gün əziyyət çəkən mən, borcda qalan mən. Bundan yaxşı köməkli, keçən həftə sənə 50 min pul verdim. Nə qaydın, nə inədin, denən. Mən 50 minə gözə görünür ki. Denən də denən. Kolumbiyada göyərtidə batırmış. Kolumbiyada göyərtidə. Sayın bir-bir hara xəcdəmsən sən pulları. Kimə başını almışsan, kimə nə bilim diskotekada pul xəcdəmsən, kimə geyim almışsan, İstanbulla gedib istirahət eləmişsin. Sayın bir-bir. Vur üzümə, vur üzümə. Kişi kimi denən ki, Şəmi, mənə pul lazımdır, istirahət eləmək istəyirəm, flankəslərə maşın almaq istəyirəm, kimisə kreditin vermək istəyirəm. Yekə kişi sən, mən sənə heç belə tanımırdım, adam adama belə qayıdar. Şöşü, sən nəsə dəyişilmisən, səndə nəsə ciddi dəyişikliklər var, onu araşdırmaq lazımdır. Mən dəyişilməmişəm, sən dəyişilmisən. Beş çöpü pul görən kimi özündən çıxırsan, nə olur yekə kişi sənə. Buna bax, adamın üzünə tər bozar. Kim bozar? Doğma xalam oğlusa, nə sən mənim? Xalaqlı xalaqlıya belə deyər, mən maşını almışam, nə eləmişam, vur üzümə hamısını. Şöşü, denən pul lazımdır, çıxardım sənə pul verim, da gedi. Nə bilim, kredit adıyla, nə bilim, nə adıyla məndən pul istəməyiz bax. Pul verən idin deməzdin, da 50 min vermişsən, vurursan üzümə. Şöşü. Babşı, sən adda mənim xalam oğlu yoxdur, dedi şinəmək. Buna nə oldu, hə? Ay, dədə. Ay, buna nə oldu, hə? Kül sənin başına. Şirin, haradasan sən? Gözlə gələn bir məsələ var. Təkəm, təkəm. Mənə niyə qulaq açmırsan axı? Mən sənə yalan söz deyərəm. Deyərəm. Son çək belə elə. Bütün yol danışmırsan, bütün yol baş beymə aparmırsan sən. Bəsdir də, nə qədər olar, hə? Mən bu ucara niyə gəldim axı? Niyə başımı düşürüb gətirmirsən mənim bu ucara? Nə işim var mənim bu ucarda? Ha, Şirin? Mən sizə görə, sənə görə deyirəm də. Ay, Şəmi, bu ucarda bir dənə kişi var. Bir dənə fala baxır, day, dəyişən. Adı ilə deyir, adı ilə deyir ki, kim sənə nə pis edib, kim sənə nə əməl edib. Gedək, sən də baxdır, baxaq, Şöşü ilə sənin aramı kim vurur da? Ay, Şöşü ilə mənim aramda nə olub? Dalaşmışıq, küsmüşük, barışmışıq, nə bilim, indi olur da xaloğluyuq da. Bir dənə xaloğlu söz deyib, o birisi başa düşməyib, o birisi sporlaşıb, vurub, atıb, qırıb, dağıdıb. Onu biz bilərik, özümüz bilərik. Başa düşdün, ailə daxili olan söhbətlərdir. Mən ona görə falçıya niyə gəlməliyəm? Ana, onu bilməsin, məni bu yandırır axı, yandırır axı sizin bu söhbət yandırır. Ata bunu gedə. Ada, bu falçı elə belə deyil. Bu yaxınlarda bir dənə barı bağlatdırıb, içində 100 dənə qız barı bağlatdırıb, əməl elətdirib. Bütün barın qızları da hamısı ərə gedir. Gör bu nələr eləyir, kişi, nələr. Görün, sən də baxdın da. Mən inanmıram, da kişi, inanmıram. Mən falçılara inanmıram. Mənim bir dənə dostum var, Moskvada yaşayır, Zirəddin. O mənə deyib ki, falçılardır, ekstrasensdir, nə bilim, bu haqq hesablarla məşğul olar. Onlara ilanma. Onlar elə belə yalandan hayküyü qaldırırlar. Ala, bu əlini salır toyuğun içinə. Baxır, görür, orada nə var, yumurta var. Biri falçıqa ilə baxır, biri nə bilim, ala, meyvə ilə baxır, balanla baxır. Bunda başqa söhbətdir, hissiyatdır deyə. Bunu yanıbsa kimlər gəlir xaricdən? David Pitter. O nədə o, Pitter? David Copperfield olar. Copperfield-dir. Aysa, o gəlir. Gəl, gəlir, sən də baxdın. Gör, ara, pis oldu. İnanmıram da, işin. İnanmırsan, yaxşı baxma. Tüpür üzümə. Tüpürə hindilər, tüpür üzümə. Hədi, yaxşı. Yaxşı, üzümə niyət üzümə sən, bu? Gəl, gəlir, bax. Mənə inanmır. Mən bunu barışdırmaq istəyirəm. Niyə inanmırsan axı? Yaxşı, yaxşı, yaxşı. Az danış, Sən də dəli, mən də dəli, zor.
da maşını gedəc irəli. Elə sürək ki dayanmaya, baxan desin dəlidir dəli. Sən də dəli, mən də dəli, xod da maşını gedəc irəli. Elə sürək ki dayanmaya, baxan desin dəlidir dəli. Get bax dur da. Bəlkə düz deyəcək. Sən mən de. Gör nə qədər adam yığılıb bunun qapısının ağzına. Mənə inanmırsan. Hamı gəlib də, biri iki gəlir də. Bu boyda millət var. Ay Şirin, biz bu boyda millətin içində nətər keçəcəyik? Heç olmasa get oradan bax gör bəlkə kimsə yerin satır. 5 manatdan 10 manatdan hörmət. 5 manat? Ala nə pul ola bu dəqiqə həll edirəm özüm ala. Diya. Ay cəmat. Bəli. Bir ayıbdır, bir ədəmərkamdan belə oturət ola. Hə? Bilinmir burada kim kimədir, nədir, aləmdir bir-birinə. Basa basdı. Gəlin oturətdən keçək hamımız. Aramla. Keçin dala. Keçin. Mən bir dəqiqə burada həll edəcəm söhbətləri. Keç dala. Sən keç dala. Belə ayısa. Bir-bir. Hamı bir-birinin arxasında. Ayısa. Sən belə keç. Keç. Ha, deyən belə. Ayısa. Ha, bu belə. Bax bu. Gör kimi. Nə oldu? Oturət. Şəmi, gəl həll eləmişəm. Gəl. Sen öyle arası oldun. Hala geri git para mağazını. Bundan da senin tüm problemlerin hallolunacak. Bütün işlerin yaxşı olacak. O danıştığımız haqq hesabı da bana şey elə, o nədir onun adı da, qoy. Ha, şey, özüm də yavaş yavaş tarpan. Şey gecdi, mən də pivədə. Ha, sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Burç yağı zadı hamısından gətirəcəm sənə sürtəsən başına zadına. O arvadın da yanına da getmə. Get, bir də belə işlər görmə. Get, get. Get, ciş, ciş, adamlar gəlir hə. Bu, harada görürsən, biri girir, biri çıxır, biri girir. Bu bizim ağsaqqal deyir, bu maşindir. Nə, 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 bu da falçı. Budur da, sənə yaxın, vergi veririk. Deyil, gələ, baxır, tap patalım. Bunun harası falçıdır, bu maşinin kim biri desə, mən yaxın. Nə, gəlmişsin, nə, sizin dövdəyik, sən nədir, otur. Ay Şirin, ay Şirin, sənə görə durub Bakıdan gəlmişəm bura, axırda gəldi, falçı. Nə istəyirsiniz? Heç nə, biz istəyirik ki. O yana danışan qızın mən içi gəlir. Lan, bununla şoşuyu qırırlar bir-birlər. Ha. Babalar üçün danışmırlar. Çox gözəl, çox qəşəng, mənim yanıma. Kim istəmir? Xoşum gəl. Kim ki bunlara cavud edib, ha? Bəli. Bunlar istəmişəm, Allah bəlasını versin. Bak kim edib. Yaxşı görə, yaxşı, bu harda bizim? Sakin, sakin. Mən qeyfdən səslər eşidirəm. Səs, nədir? Ha, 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 bilmem, bilmem. Bunu? Bu, dakik bu. Ne kadar? Deyirsen. Ha. Yok, yok. Yaxşı, yaxşı sonra. İçin, yaxşı. Koy, ben koy pivə için. Senden şikayetler var. Azını çaparsan. Orada çok şikayetçi bilər senden. Hadi danışır da yalandan ağzına gelen danışır. Sen buna inanırsan. Ha? Ya, sen pivə ilə fala bakarlar. Bu gizli nedir bu? Sakit, sakit. Probleminizi konkret mənə deyin. Bak, inanmırsan mənə. Koy pivəni içim indi senin falına bakım. İç bak, iç bak. Bu inanmır. Ha? Bəli. Bax, sənin şoşa ağzında xalan oğlu var. Bə, nə danışırsan, hə? Onu hamı bilir də, mənim şoşa ağzında xalam oğlu var. Güyə nəsə qeyri-adi şeydir də bu. Yaxşı. Mənə inanmayanda mənim bax gözüm azalır. Bu mənə inanmasa sənə də pis olacaq. Ona da pis olacaq, hamınız öləcəksiniz. Baxarsan. Hə, bununla falçı çıxmaz. So, dəqiq bildim. Həmin o şoşa özdə qapa basanın biridir, çox pis adamdır. Pis adam zat deyir, o qapa basmaqla razılaşıram mən sənə, axsaq qal. Amma o mənim xalam oğuldur, heç vaxt pis adam ola bilməz. İndi düzdür, aramızda söz söhbət olub, küsmüşük, dalaşmışıq, nə bilim, indi müəyyən şeylər var da. Amma o heç vaxt pis adam ola bilməz, başa düşsən, pis adamın yekəsi sənsən ki, zahamatı burada alladıq. Pivəni içirsən, nə bilim, bananını yersən, almanı yersən, orada güya indi bu falan baxır. Mən yalancı deyirəm, mən veteranam, axsaqqalam, yaxşı adamam, siz siz yalan, bax bu belə danışır mənim gücüm gedir. Ayşəmi, inanma bana, bunu da eləmə, sənə pis olacaq, sənə pis olacaq, ona yox, sənə pis olacaq, o inanmasa sənə pis olacaq. Pis əmlər gəlib səni tisləyəcəklər, zırın gələcək. Yaxşı, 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 inanırıq sənə, inanırıq. Ay, sağ ol. Sonra nəyə baxıb deyə bilərsən? Sakit, sakit. Əsas cavudidir, cavudini kim edir? Dedim ağzından içi gəl, iki dəqiqə dayan. Ay, ben nə tərim? Ha, stop, bildim. Bax, sizin o şoşuya nəsə cavudu eliblər. Ona görə də səninlə, onun aranızda nəsə
soyuqluq var. Sağ ol, nə danışırsan? Konkret. Amma bu hardan bilirsən? Çox sağ olun. Mən özəcə hər şeyi bilirəm. Hə, saqqal, yaxşı. Burada azbasın bağla. İndi sənə burada yalanlar da güvənim. Gücüm gedir, gücüm gedir. O danışır, gücüm gedir. Hanı, hanı o cadı? Hara bastırıblar? Hara tikiblər? Hanı o cadı? Soy, soy, qabı. Denə, denə, sağ ol, sən denə. Ha? Nə deyirsən, eşitməməsən. Mən inanmırsan, ay sağ ol. Bax, sağ, yaxşı, sağ xeyir tapacaqsan. Gəlib burada yeyir. Yaxşı şeylər olacaq, başına gələcək. Bir dənə ondan soruşu, o kimdə ilə danışırsan? Bu cadı hardadır? Bunu tapaqda, bu hardada? Ya, şirin, eşdirsənmə, mən durub gedirəm, burada oturub yeyib içirsiniz, piyib içirsiniz, banan yeyirəm. Gid, gid. Hala, gid. Deyən? Aha. Deyir. Məsə, onu... At ərəfəni. Deyir, o cadını bastırıblar, şöşünün başına pis işlər gələ bilər onu tapmasaq. Nə danışaq? Mənə yemək, içmək, piyibə, çoxlu şeylər lazımdır ki, mən onları qüvvət yığım tapım. Dur, dur, sənə yemək, içmək, sabah, hər şey verir. Sabah, bugün klient çoxdur, özünü görməniz bayırda basa-basa. Millət var, bugün vaxtım yoxdur. Ölürsən, mən çıxıb gedirəm. Öz məsələvizi, öz biz həll eləyin. Bu maşenikin yekəsinin yanına nəyə gəl gəlmiş? Nə gördü istəyir, bir at tanıdır. Falçı, falçı, bu da sən falçın, hə? Sağ, sağ. Maşenikin yekəsidir bu. Sabah, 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 yanma gələ. Meydan, rəqqa, sələr, hər şey deyirəm. Bir dənə o cadını tap çıxart da. Yaxşı, bax, Şirin, mən səni çox istəməsəydim, o maşinlikə görə eləməzdim. Sənə görə eləyirəm. Gələk o cadını, tamam, maşından sal. Hamısı. Maşından sal. Bu nədir gətirmişsən məni kostyum? Salam mələk. Bax, bayaqları o qeyddən gələn səsdə mənə dedilər ki, get gir mağazına. Özümə çoxlu-çoxlu bahalı kostyum al, 4-5 cürdə ayaqqabı. Taksda, davay, yoxsa mənim başım ucaq işləmir, görə bilmirəm. Ara, indi sən kostyum giyin bəsən burada, ha? 5 dənə kostyum, bahalı kostyum. Gəlsin. Sən can, get bunun kostyumu var. Bahalı olmasın, bahalı. Gəlsin. Dəlim, aqsaqqa, sən bayaqdan məni fırladın sənə. Giyinirsən, içirsən, indi gəlirsən, bura giyim, gecim, nəsib görəsən. Mən sənə inanmıram. İnanmırsan mənə? Bax, sənin bütün dostların mənə inanırsan, mənə inanmırsan. Hansı dostum, hansı? Bax, o gün mənim yarıma Rəşad gəlmişdi. Rəşad? Bəli, bizim Rəşad? Bəli. Yasaman 004. Keçə. Əlləri baboyda. İnanmıram, ala. Rəşadın nə sürür? Nə sürür? Nə sürür? Nə sürür? Qalem vagen. Ala, kim elədi? Ala, bu hal elədim. Mən eləmişəm. Bax, sən də mənə inanmırsan. Petlə baş. Qalem vagen sürmək istəsən, kəsdim. Kəsdim. Sən də çay bir. Bəlkə mənə, ha, sağ ol, sağ ol. Sağ ol. Sağ ol, tam sağ ol. Bəlkə bir masaj, masaj. Ya, ya. Sağ. Nə oldu? Bayaqdan deyirsən kebab gələcək. Nə olacaq? Kebab gəlmir. Yemək yemirəm, enerjim itir. O səsləri eşidə bilmirəm. Eşit də, axsaq qalba, kebab birazdan gələcək. Bax bu toyuqdu qızartdırmışam sənin üçün. Meyvə, xiyar, pomidor, yibınlar al. Sən bir dənə o cavudunu tap, bizə əsas o lazımdır. Tap onu. Sən elə danışırsan. Ha. Elə danışırsan. Elə bil ki, cavudunu tapmaq asandır. Mən gərək enerjili olum. Ki Nə oldu? Sakit! Burdan nəsə kölgələr gəzir. Ala, məni qorxudum, aqsaqqa. Nə? Nə deyir? Deyir, yanındakının başına pis-pis işlər gələcək. Bəlalar görəcəksən. Qulaqların uzanacaq, burnun düşəcək yerə. Çox pis şeylər gələcək sənin başına. Məni deyir, mənim nə günahım var yazı. O yanadır pamek verirsən. Rəqqasələr, deyil, rəqqasa gəlməlidir. Hara gəlməliyiz rəqqasa? Rəqqasələr oynamalıdır burada, bizə şov göstərməlidirlər. Ara, çağıtdırım da, çağıtdırım, iş mi sən o cavudunu ta? Çağıtdırım, hanım mənim. 5 dəfə rəqqasa gəlsin. Nədir? Bəli, ha, kebab, rəqqasa. Atam, 5 dənə rəqqasa göndərə bilərsən o qızlar. Ay, sağ ol. Hadi, hanım. 5 dənə. 5, hadi otur. Bəli. 5. Kebabla. Kebabla, zadla, ha? Şişlə, zadla. Bəli, bəli. Çox xoşma ya. Qurban sana, bir dənə bunu həll eləsən canım. Hələ bu zıba çıxıb ara. Hadi, hemen gir, öz o bəkdimiz. Davay, davay. Aqsaqqal, rəqqal, sədə gəl. Tüpür, ara, tüpürmə sifətmə. Nə? Biraz səsin qırıq-qırıq gəlir. Nə deyir, məndən deyir. Dayan da, pamiq verirsən, o tərəf. Bəli, bəli.
Ya ya o da şey ağalarda aybalar lazım deyil. Ya ya o boyda yok, o boyda yok. Allah sen bir de cadının yerin bana denemse. Demir hele. Dayan da dayan kurt söz danışıram Çin'e. Ha. Ha ha yok hem yok. Ha. Ha so. Sonra yiyene çıkıyor. Ne? Kızıl kuyu. Kızıl kuyu. Değil kızıl kuyu barbarı soku. Ala değil bana. Ha ha. Atam. Oradan bir tane kızıl kuyu üç tane. Kızıl kuyu ha. Barbarı terkın hamsınlar. Çarpın. Bah, koy bura. Sök, sök. Koy bura. Allah baba ay, senin kızıl gündem. Bundan artık ne istiyorsan? Barbarisi bura. Getirdi, gördün mü? Bah, bah. Söyle barbarisi bah. Bak, sus anla. İyiye bak. Bah, bah, bah. Bak, bir tane gedi bundan da. Sağ ol. Ben sana da her şeyi bilmem. Hissedirem ki, ses artır. Onu aydın eşidirem. O ne deyir axı? O bilir haradadır. Bir tane ondan sonra Zaudini kim eliyib, qohum eliyib, dost eliyib. Şirin, sen çok danışsan Rüce. Bak, benim Rüce baş beynim getdi sen sesinden. Allah, ben de işlerim. Sen istirahat edelim. Zaud aktaram. Ne gayram, ne gayram. Ne? Kalyan. Sulu kalyan, sulu kalyan gel. Ne kalyan? Sulu kalyan meyveli zatlı tüsü soğulur. Atam bir tane kalyan getir sen zaten. Kalyan! Sulu kalyan. Rakkasan oldu gelmiş. Ha tüsü yakışı çıksın. Ha. Tamam. Ayak sakal kalyanın da gelir. O bu işte geldi kalyan da geldi. Getir koy bunu. Hayır onu ver bunu çekmiş. Getir tüsü çok sıkır. Gritinin zat katmışsınız gritinin zat. Mokdu ya bu dakika. Gel ne? Geldi ne geldim ne kalyan geldim. Ha. Bu da geldi. Sonra ne istiyor? Sonra ne istiyor? Geçsin sen rahat. Kim geçsin? Ben? Ha karakum falan sen koçlarına gelmişsin. Tüstület, tüstület. Ne oldu? Ağzından kaldım. Ürekten verin sen hiç ne? Bir tane ondan soruş şey. Bu cadı harada? Her işe büyürem de. Her şey cadı, her cadı, cadı. Der aktarık, da aktarık. Teleştirme. Onların da tek bizim, el sen tekse sen işin var. Min tane cadı aktaran var. Şimdi o ara atsın bizim üstümüze gelsin düşsün. Yerikte yavaş yavaş o da takır. Ne? So, deyir 15 mini getirin evde cadı. Ana ne 15 mini lan 15 mini bir tane mersiz panorama pulu diye. Sen ne dağıtsana bu kadar yiyip deyirəm sana. Cadı da ucuzdu şey de. Gene benim evime. Ayak sakal sana kurban olum. Ben dağıtsam sen ne kadar pul kaçacağım. Yola. Çöre. Ağzında yolda. Koy arasında yiyin. Gene. Limarak tutun limarak. Limarak. Pardon. Ha, götür yolda içersen. Neye göre müşteri bana zengi lifti meldi ki Şemi? Senin kalbasaların dişlenmiş gelir bizim mağazaya. Ha? Kim dişleyip o kalbasanı boynuna alsın? Bak indi deyirəm. Ha, benim dişim var mən o kalbasanı dişleyip. Bir defa iğnemişim ama özümü saklamışam. He ulan o eş sen asakka. Bence ben dişlemişim haberim yoktu. Bu ay hamınızın maaşından 50% gedeceğim. Onda ağlınız başınıza gelecek. Şöşö senden vabşi 90% gelsin. Ama neyle mişim? Çünkü neyle mişim? Çünkü bu işlerin başında sen. Sana tapşırmışam. Allah bir de yalan bir de Allah'a söz deyim. Kurban ben hiç başa düşmeyin. Burası da o da gördüğüm. O da o kadar yakışırdı ki. Nefsim kesmedi. Kırağından dişledim. Bu kalbas. Sponsor Ruski Vkus. Ah, şöşü. Ha, geldin. Ne tel olacak? 10.250 sayarsan. Eşdirsən Şəmi, mən gedirəm. Mən bir də sabah saat 4-də olacağam burada. Nə gedirəm? Mən nə danışsan? Dağıstana gedirəm. Hə, nə Dağıstan? İşlər töklüb qalıb burada. Dağıstan nədir? Hə, dünən toyda oturmuşdum. Dağıstanlı uşaqlardan yiyib içirdim. Hə. Stolun üstü bütün bizim limonatlardan idi. Bir işdi, deh, nə qəşəng limonatdır bu. Nə söz verim sənə? Mən də işçiliydim dedim, bir kamaz mənlikdir. İndi zəng eləyib ki, bir sadə limonatı çatdırmasan özündən. Demişəm, içmir. Bu yenə bu dilin bəlasına düşüb. Danışma da, içdin danışma, içdin danışma. Sabah gələcək. İşlər tökülüb qalıb. Nə Dağıstan, bu nə danışır? Verilişin sponsoru Qızılquyu Limonatları. Ha Tali, Allah heç sədin zəhələm, mənəm patrondur, Allah Şəmi yox, patron, Semiçka patron, ha, bayaq Şəmini əl göndərdim market, ha, dedi, get patron Semiçka, Allah, gör nələ odursan, Allah, mənə getdim, bir aldım hamısını, da, bir sən nələ otdum, nələ otdum, sən nələ, nələ otdum, ütü, toz soran, notbook, Allah, bey, sabit, day, hər şey, Allah, ha, odursan, bax, odur, gəl sənə eşqını birini açım, baxaq, istisinə oduram. Bir dəqiqə, bir dəqiqə. Sənə eşqibə qardaşım. Bəh, ola. Ala bir dənə də sok çəkən başın. Necədir sənə üçün? Bir dənə mənə bax hələ orada giz-giz danışma. Mən narahat eləmirəm. Mən dincəlirəm, dincəlirəm. Patron! Sponsor Patron Günəbaxan Tumları. Thank you.
o da öl. Nasıl set? Tam o da öl de. Ben size deyirəm ki tutmur. Ay bayaqdan set. Ay sen kime gelirsen? Saç et. Ya fantan sesidir. Nasıl ses gelir? Bana qeyfdən sesler gelir. İnanam tuta bilmirəm. Kimdir o? Ne deyir axı sana? Haradasa cadı buralarda olmalıdır. Ama o sesi gücləndirmək lazımdır. Bir dənə bana bak. Ara pivə. Yedi, içti. Raks. Ne raks? Milli raks. Diyan ola ne? Raks edin. Biz. Ben de o ses tutsun. Sen can gel bir tane raks. Başı xarab pişirin. İnanmırsınız ben sırf edin. Ara gelin ben onu yürük diyen gelin. Ha sana yürük. Ha cahamat bakın. Gelin aray gelin ay büyük ala ona. Ne bak ona. Sana o gitti. Diri mi? Ha. Tutun. Tutun. Ses. Buraya. Görürüm. Nedir? Nedir? Ha, sağ. Görürüm. Demeli bu ha. Şekildir. Ha. Şekil üstüne o burnuna, kulakları tarafına çoxlu iğneler batırıblar. Üstüne de at peyni koyublar. Vay, vay, ala pırabı, ölmeliyim ki ala pırabı. Bastırıblar palçığı çolluğun dibine. Vay, vay. Biz onu tapmalıyıq, çıxartmalıyıq. Sonra şöşünün özü gelmelidir bura. Ha. Şaşını yığışıp hamımız baştan ayağa mındarlamalıyız. Hamısına gelen danışma. Şaşı burada yoktu. Şimdi ne olsun aramızda ev? Şimdi küsmüşük. Ama o benim halam oldu. Ben içtim. Yok da yaxşı ayağa mındarlam. Ben pis şey demirəm. Seni soyundurarım salarım o fontanın içine. Başa düştün ha? Bəli, bəli. Bunu neye getirdin? Evet, diye. Bunu getirdin. Bu geçsin. O geçsin, benim sivazım pamek verir. Bir tane. Geçsin. Sıksın geçsin. Bir tane olur. Bir tane hiç ne deme, o geçsin. Dur, geç. Sıksın geçsin. Geçti. Geçti. Bu maçı indik en azından. Ben çıktım. Ben geçtim. Ben geçtim. Hala hala gidin sen. Sakin, sakin. Ne oldu? Dayan. Telefonum zang gelir. Telefon. Deyirəm de nasıl işleyeceğim. Bəli. Ha? Pulludur, pulu var. Gəlirəm. So, klient gəlib. Mənim yanıma klient gəlib, fala baxır. Dedim ona baxım, sonra muştuluq verməsi. Klient. Salam, mələk, maqsaq qal. Elə səhərdə gözləyirəm qapıda, eşitirsən, səhərdə gözləyirəm ki, otur etim gəlsin, mən də bir sözümü deyim. Bəli, çox gözəl, xoş gəlmişsən. Sağ ol, sağ ol. Sən yaxşı olansan, ağzın danışığın bilənsən, xoşum gəl səndən. Nə problemin var, mənə danış. Problem deyəndə ki, ağsaqqalı, eşitmişəm ki, mənim haqqımda deyirlər ki, güya mən tupoyam. Mənim. Kim deyir o sözü? Eşitmişəm, mənim haqqımda deyirlər tupoyam. Sonra getdim dəqiqləşdirdim, eşitsən, sonra getdim dəqiqləşdirdim. Dedilər ki, sən demə mən tupoyam. Sən pis olmuşam, eşitsən, ağsaqqalı. Belə pis olmuşam ki. Yaxşı, sən heç qəti pis olma. Sən gəlmisənsə ağsaqqalın yanına, ağsaqqal sənə kömək eləyəcək. Heç pis olub eləmə. Dəyək söhbətdə, mən tupoyam. Yox, başqa şey deyirəm dəyək söhbətdə. Qulaq as, qulaq, ağsaqqalı sözü kəsməzdir. Deməli mənə bir də... Ha, səs gəlmişdir. Elə, sən də tupoyasən. Yox, qulaq as da. Deməli... Sən mənə ağsaqqala deyirəm, sənin nə qədər pulun var? Hə, pulun var, narahat olma, pulun var da, pulun var mənim. Bilirəm də, hər dəfə deyirsən, var, axırda çıxır ki, nə bilim, 50 manat, 40 manat pulun var. Hə, yox, pulun var, əməli pulun var, əməli pulun var. Nə qədər də, bir təxminim. Hə, 5-dən ondan var danı, 5-dən ondan var. 5-10 min? Hə, 5-10 min. Sənə tupoy deyən qalat eləyir. 5-10 min pulu var, buna tupoy deyirlər. Sən belə elə. Gir kitabxanaya. Hə, kitab oxuyuram da, mən kitab oxuyuram, hər gün kitab oxuyuram da. Nə kitablar oxuyursan? Oxuyuram, o kitablar var, o maliyyə nəzəriyyəsi oxuyuram, Sonra o deyir, qidaların tənzimlənməsi kitabını oxuyuram, sonra mətbəx kitabını oxuyuram, sonra avtoritetlər haqqında kitablar var, avtoritetlər haqqında. Gidiş şeylər oxuma. Sonra şey oxuyuram, bu Əlbaba və... Nə idi onlar? Qırqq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 
asıl senin kitabındır. İdiot. Sen ancak idiot kitabı okumalısın. Zarfat elə, onu oxuma. Qoy bir qurtum, pivetim, mən sənə kömək eləyəcəm. Yaxşı, pivetsən, yaxşı. Bax, bax, sən belə elə. Nədir? Neyləsin? Sakin, danışırlar. Sakin. Ha, yaxşı. Deməli, belə bir məsləhət var. Gəlmirsən sən axsaqqalın yanına, səni axsaqqal burdan köməksiz bıraxmayacaq. Qoy, sənə bu dəqiqə. Getdin Asaka. Yox, hə gəlirəm, sən kömək eləmə. Mən deyim, sən deyirəm, qoy kömək eləyəm. Elə bildim işin çıxdı, nə bilim, elə bildim işin çıxdı, getdin.
söz deyirsən ki, alma eşeğim, alma balık düşecek, gelin kebap elin diyeceğim. Başa. Ala bunu, sana halaldır. O şey söhbət buraysın da, o deyir. Gezmeye qərib ölkə, ölmə eşeğim, ölmə bu da. Ha, at koy, bu balık tutmaqsındır, eşeğ tutma, gelin bundan cemaati dövmə. Get otur, dənizde balık at, sonra balık gelecek. Özü burada körek katılır. Get, sen bir de buralara gelme. Yaxşı, başa, çık git. Bu harda cin cin adamlar var. Koy gedə. Sən burada nə qarsın, hə? Hə, ördək tuturam, görmürsən nə qarım, ördək. Nədirsən? Ördək tuturam, ördək. Oy, yoruldum, hə, bu nə də, bütün ucarı gəzmişəm bu gün. Ay, fəlakət. Ay, ay. Ay, nədirsən? Ay, sən tufoysan ördək tutmaya gəlmişəm, görmürsən beynimi xarab edirsən. Ay, ondan balıq tuturlar, ördək tutmurlar, tufoy gedə. Hə, bundan balıq tuturlar. Hə, qoy onu bir qırağa, bu söz. Aman Allah tuturlar, yazım, mən Allah tuturlar. Hə, fəlakət, ay fəlakət. Bir qram ağlın olsun da, heç olmasa bir... Var da, nə var? Öyrəndim, keçən dəfə öyrəndim, deyir, var. Yoxdur, olan qalanda o aqsaqqal alıb əlindən aparıb, başını aladıb, göyə nə bilim falçıdır, göyə ekstrasensdir, göyə nə bilim sənin gələcəyini görür, nə qayrı, nə inir. Başını aladıb, bütün olan qalanı alıb əlindən. Yox, yox, ondan danışmayasən, sən görmürsün. Eşsən, sən belə mənə baxırsan ağılsız kimi, mən elə belə adam deyiləm, mənim İşte biraz aralı danış. Mənim babam, o qara qoyunlar sülaləsi yoxdur. Orada Adel Kadr olub, mənim babam. Özüm eşləndə ölmüşdüm gülməkdən. Mənim bu nənəm yoxdur, nənə. Nənəmdə bu şey yoxdur, nədə o gədənin adı nəydi? Bəhramgür yoxdur. Onu deyir, buxalter işləyib, yanında buxalter işləyib. Bana bu işlərinə də baxın. Kativəri eləyib, dənə başa üstün kativəri. Sağ olsun, onun şotuna eşləyəm, bu xalamın əri yoxdur. Xalamın ərində düzəltdik, Qazanxanın şofer işləyirdi, Qazanxanın şofer. Siz nətər səviyyəli nəsildən çıxırsınız? Bizim əslimiz nəslimiz olub, öyrəndim dənə, mən bu Qazqumla kəndi yoxdur, Qazqumla kəndi, oradanam dənə, əslim oradandım. Mən də bilmirdim ki, o gün madə edilər ki, bu Şəmkiri keçən kim var, Qazqumla kəndi. Tupoya Şəmkirdə dör, ucardadır. Bir aral dur görüm, keçən dəfə deyir, gah İpək yolundanam, bir dəfə deyir, Füzuldənən, o bir dəfə deyir, Yaponiyadayam, bir dəfə deyir, nə bilim, Kitaydayam, Madagaskardanam, nə bilim, hardanam, giz-giz danışır ağzına gələni. Da demir ki, Cahamad sənin o olan qalan pullarını əlinə alıb, özü üçün biznes qurur orada, ev tikir, maşın alır. Kimi deyirsə? Aqsaqqal, aqsaqqal. Alladı və, o mənə alladı və. Kaneş nə alladı və səni? Sən tək dörsən, sənin kimi minlərlə adam var, o deyə qapısında oçur etdi. İndi bu mənə alladıb da, indi bu məni polisə zara verməz, polisə zara verməz. Aya, git, sən verməlisən onun polisə, get ərizə yaz ki, mənim pulumu maşeynihli yolu ilə əlindən alıb. Deyirəm də, deyirəm, ay fəlakət. Gəl, gəl, giz-giz danışma, dur ayaqa. Avariya olmuyor be, aqsaqqal aldatdıqları adamlar da hamısı yığışıb, indi bu dəqiqə aqsaqqalı vurub şudrumba yedir. Alladı be, alladı be, alladı be. O vaxtı pul alıb ki, ay sən nə bilim uşağını davay eləyəcəm, cadu yazacam ki, 600 balla girəcək üniversitədə, yazıq uşaq 39 bal yığır. Birini nə bilim aldadıq ki, sənin qızını ərə verəcəm, qızı bu gün sabah pensiyaya çıxacaq, amma hələ ərə getməyir. Nə bilim aldadıq ki, ay sənin pulunu ver, sənə belə şeylər eləyəcəm, axırı da be, bütün şeyləri çıxıb ortaya. Tupoydular da, aldadıq bunları, tupoydu bunları, əzəlliyib. Tupoy yekəsi sənsən, sən nə aldadıq? Mən deyirdim ki, o maşeynikə inanmayın, inanmayın. Baday sənin üçün nələr eləmədik, yemək, içmək, kebab, soğuk, qızlar, rəqqasana, hər iş elədik. Ala o cavdını tap da, o mənə də təsir edir o cavdıya. Gözələr tərliyirəm, durudam, yıxılıram, nə bilim ala. Qarışma, hamısı düzələcək. Mən bu gün bir bağraca ucə yorulmuşam, Ayşirin. Mən biraz rahat eləyim, sən get o cavdı. Ala sən də... Ona səsdir. Nə oldu? Ona səs gəldi. Səndən səs gəlir. Sakit. Ala nə səs gəlir? Sakit. Bəlkə o da yenə qulağına söz deyir. Yuxarda. Ay! Ala nə oldu? Hamımızı döyəcəklər, öldürəcəklər. Yabayla, taxtayla yığışıb cəmaatlara. Mən nə eləyəcəm? Cəmaat! Cəmaat!
alacağım, beni döyecekler. Hala otur hala, aksakal. Mən hamısını planlaşdırmışam, ey xəbərin yoxdur. Allah ha, çıxıb cəmaata bir sənə deyəcəm ki, aqsaqqal ölür, insult vurur. Ay cəmaat ölür aqsaqqal. Bəli, bəli. Hava da özünə eləmişəm. Ölür demə, dənən insult vurur. Ölür demə. Bir şey, bir şey. Bəli. Qorup olmuş çağırmışam Şəmi ilə fəlakətdə orada. Ha, Nasırkadan özür dilə. Tamam, getdik, qaçdıq. Nasırka. Gedək, aqsaqqal. İndi evdə sənin qırın, qızılın, pulların, bu zinyat əşyaları. Bunları ver mənə, narahat olma. Skoru gedib aparım desən. Mən də dağınca gəlirəm. Orada verirəm də pulu bu da. Yaxşı. Cavabını oradan yoruldur. Cavabını da göstərəyik. Gələr. Ay, sağ ol. Ha, deyir. Ha, sağ ol. Sən indi ver pulları buradan. Nəyin var? Hamısı buradadır. Bütün hər şeyin buradadır. Ehtiyatlı ol. Heç nəyi şeyləmə. İtirmə. Hamısı. Pitan. Ürəyim. Ürəyim. Pitan. Çox pisan. Bəlkə öldürəm. Öldüm. Bəlkə Aksakal ölür, ölür, en süt kırıp yazdık. Ha, birdenbire, oturduğu yerden. Çekilin, çekilin, çekilin. Çekilin, çekilin. Ölür, ölür, ölür. Çekilin, çekilin. Çekilin, çekilin. Hay aksakal, sana. Uza, uza. Ara diyar, ara, ara diyar. Uza. Hay aksakal, bay. Hay aksakal, bay. Diyar, sakin. Buna ses olmaz. Koy Feri! Koy Feri su koruna geç! Ara diyen de! Otur! Geç! Gəl, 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 skoru çıxdı, getdi, gəl, tez ol. Getdi, ala, gəl, bura, hara gəlirsən, ala, gəl, bura. Nə olur ki? Bunlar hamısı qurğuydu, qurmuşdun. Ala, hə, nə bir dənə bargant edeyim də, sən hələ bir sən mən bayağı aqsaqqala inanıram. Yox, mən heç doğuma qardaşıma inanmıram, sən Geri, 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 geri. Sənin bu işlərində varayım, bu Şirin. Hala, bəs budur da, bunun içi qızıl, pul, hamısı. Ay, mən də bayaqdandan derim, ay, Şirindən nəcə bə, belə şeylərə ilanır, ay, bu falçılıqdır, ekstrasensitikdir, ekstrasensitikdir. Sən demə girif rola, ay, sən... Gördün? Oğulsan, ey, oğulsan, oğulsan. İçindəkiləri yarbayarı, hala bə, hal, böyük sürürük. Bəh, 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 bu işlərdən ancaq sözü məşk olur. Sən demə. Şirin, nə Şirin, Şirin də bizə hələ Vardır hər bir yerdə hörmətin Tapdı şəmin şaşıb dalakətin Yıxsın qohumlar, qardaşlar, cavanlar, qocalar, taytuşları Bam-bam-bam-bam Yenə mindir olay Hər mövsümdə Yanar da yaşar da yar da şəhərdə ATV edəcəkdir bunu sizə görə Baxsın hər kəs gülə gülə Bozbaş Pictures təqdim edir Bəli, söhbət bizlərdən gedir Bozbaş Pictures təqdim edir Bəli, söhbət bizlərdən gedir Bozbaş Pictures təqdim edir Elad, mahnı maniyyəçiyə verərsən. Ey, satılmır o. Elad, qalq, qalq, qalq. Əmrəzə, qalq, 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 qalq,